Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Həftənin bazar ertəsi günü Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin canlı yayın buraxılışını izləyirsiniz. İrəliyən dəqiqələrdə Rusiya-Ukrayna cəbhəsində bildiyiniz kimi qanlı döyüşlər davam edir. Ukrayna tərəfi Rusiya ərazisində 38 mərtəbəli göydələni dronla vurub. Eyni zamanda Ukraynanın mühüm enerji infrastruktur obyektlərinə kütləvi zərbələr endirilib. Hava hücumundan hava hücumu xəbərdarlığı elan olunub. İrəliyən dəqiqələrdə bu və digər istiqamətdə İran prezidenti Pezeşkiyanın ilk xarici dövlət səfərinin yeri məlum olub. Bu və digər istiqamətdə irəliyən dəqiqələrdə müzakirələrimiz olacaq studiyamızın qonağı siyasi şərhçi Ənvər Ağazadə ilə. Ənvər bəy, xoş gördük sizin. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram dəvətinizə görə. Çox sağ olun. Ötən həftələrdə Ukraynanın Kursk Rusiyanın ərazisinə daxil olması informasiyaları ətrafında müzakirələrimiz getdi. Eyni zamanda Qərbin Ukraynaya yardımı, Ukrayna nə qədər Rusiyanın dərinliklərinə doğru irəliyə biləcəyi ehtimalından da siyasilərlə müzakirələrimiz oldu. Deməli, qeyd etdiyim kimi, dronlarla Rusiya ərazisinə hücumlar davam edir. Qarşılıqlı olaraq Rusiya da Ukrayna ərazisinə hücumlarını davam etdirir. Hazır ki, bu vəziyyəti necə şərh edirsiniz? Buyurun, sizin şərhinizə. Təşəkkür edirəm. Əslində, son günlər baş verən hadisələr müharibənin daha şiddətli bir fazaya daxil olduğunu göstərir və bu şəkildə də yəni ki, 2025-ci ilə qədər bu müharibə daha şiddətli bir formada, yəni ilin sonuna qədər davam edəcək. Bilirsiniz ki, əvvəllər Ukraynanın müttəfiqləri Ukraynaya onlara verilən silahlardan Rusiya ərazisində istifadə etmək, Rusiya ərazisindəki obyektləri vurmağa icazə vermədilər. Amma son bir ayda artıq Ukraynaya bu icazə verilib və Ukraynaya müharibəni Rusiyanın ərazisində keçirməyi bacara bilir. Bəli. Əvvəl Kursk istiqamətində xeyli irəliləmişdi, orada bir vilayəti işğal etmişdi. Nəhayət Rusiyanın da əhalisindən qaçqınlar yaranmışdı, öz doğma yurt yuvalarını tərk edən insanlar meydana gəlmişdi. Amma biz hər gün görürük ki, Ukrayna Rusiyaya qarşı hücumlarını daha da şiddətləndirir. Digər şəhərlərə də, Rostov şəhərinə, Saratov şəhərinə, Tula şəhərinə və digər şəhərlərə də bu hücumlarını həyata keçirir. Hətta bugün Saratovda böyük bu hücum olub. Təxminən 20-yə yaxın bugün Rusiyanın şəhərlərinə bu hücumları həyata keçirib. Sözsüz ki, Rusiya da bunu cavabsız qoymur və Rusiya da Kiyevi, Xarkovu, Ukraynanın ən böyük şəhərlərini ən böyük silahlarla atəşə tutur və enerji strukturlarını demək olar ki, sıradan çıxarır. Bu müharibənin qarşılıqlı şiddəti günbəgün artır və bunun bir az da şiddətlənəcəyi onu göstərir. Üzr istəyirəm, iddialar var ki, Ukraynanın Rusiya ərazisində hücum etməsi deməli, Rusiyanı danışıqlar masasına əyləşdirmə çabası, yəni bu məqsədlə bu addım. Burada əsas iki məqsəd var. Bir, məqsəd Rusiyanın qoşunların Ukrayna ərazisindən öz ərazisinə çəkməsidir. Çünki artıq öz ərazisi belə deyək, işğala məruz qalır, öz ərazilərini itirir. Birisi ki, Rusiya 2 il 6 aydan çox bir müddətdə Ukraynaya hücum etmişdi. Ukrayna ərazilərində müharibə gedirdi və Ukrayna öz ərazisini müdafiə edirdi. Artıq indi Ukrayna taktikanı dəyişib, Ukraynada hücum taktikasını həyata keçir. İndi orduda belə bir ifadə işlədilər, ən yaxşı müdafiə ilə hücumdur. Bəli. Və bu taktikadan istifadə edir və burada iki məqsəd var. Bir, canlı qüvvələrin, əsas qüvvələrin Ukrayna hesab edir ki, Rusiya Kursk vilayəti istiqamətində yönəldəcək və Ukraynanın içərilərinə doğru irəliləməsini dayandıracaq. Əsas məqsədlərdən biri budur. İkincisi də sözsüz ki, bütün müharibələrin sonu sülhlə nəticələnir. Rusiyanın sülh danışıqlarına və Ukraynanın da irəli sürdüyü şərtlər daxilində məcbur etməkdir. Biliriz ki, Rusiya bu istiqamətdə vasitəçilər də var, təkliflər səslənir. Hətta Avropa İttifaqının yeni bir sorda rotasiyanın baş naziri olan Macaristanın baş naziri Viktor Orban. Bəli, bu təşəbbüsdə bulundu.
Hətta Moskvaya da, Kiyevdə, Çində oldu, görüşlər keçirdi, amma onun təşəbbüsləri bir nəticə vermədi. Əslində, Macaristanın burada daha çox narahatçılığı özünə görə idi. Çünki nə qədər şiddətli müharibə getsə də, bəzi iqtisadi əlaqələr saxlanıb Avropa ölkələrinin Rusiya arasında. Və bugün də Rusiya qazı Ukrayna ərazisindən Şərqi Avropa ölkələrinə nəql olunur. Sən də Macaristana. Və bu müqavilənin müddəti dekabra qədər, 24-cü ilin dekabrına qədər və növbəti illər üçün yenidən müqavilə imzalanmalı, danışıqlar aparılmalıdır. Əslində, müharibənin bu şiddətli vaxtında, yəni ki, Ukrayna bu müqaviləni yeniləmək istəməyəcək. Və Şərqi Avropa ölkələrində narahatçılıqları bundan olur. Sən də Macaristanın, onlar Rusiya qazına çox ehtiyacları var öz əhalisini təmin etmək üçün. Bu baxımdan danışıqlar masasına oturmaları və danışıq sülh əldə olunmasına çox çaba göstərdi. Amma qeyd edək ki, Macaristanın nüfuzu heç Avropa ölkələri içərisində də bir o qədər deyil. Yəni, digər dünya ölkələri içərisində də. Ona görə onun sülh təşəbbüsləri bir o qədər nəticə vermədi. Türkiyədə bu danışıqlar məsələsində müharibənin ilk günlərində bəli, taxıl sahəsində nail olmuşdu və aktiv bir təşəbbüslə bulundu və bir neçə danışıqlar da İstanbulda keçirildi, sonra Minsk-də keçirildi və hətta taxıl sazişindən bağlı bir razılaşma əldə olundu. Yəni, Qaradənizdən Ukrayna taxılı və Rusiya taxılı da dünya bazarına çağırılır. Amma indi məsələlər o yerdədir ki, Türkiyədə artıq bu danışıqlar üçün o qədər səy göstərmir. Yəni, bilir ki, nəticə olmayacaq, ona görə bir o qədər səy göstərmir. Amma həm Ukrayna ilə münasibətləri normaldır, həm Rusiya ilə münasibətləri normaldır və təklif edir ki, danışıqlar masasına oturub bu müharibəni tezliklə dayandırmaq lazımdır. Amma bu müharibə davam edəcək, o vaxta qədər davam edəcək ki, tərəflərdən biri tamamilə tükənsin, məğlub olsun. Canlı qüvvə baxımından hər iki tərəfdə çox böyük itkilər var. Rusiya nə qədər böyük ölkə olsa da, ərazisinə görə, sərbətlərinə görə dünyanın bir nömrəli ölkəsi olsa da, amma Rusiyada bu müharibədə itkiləri kifayət qədərdir və dünyanın ən super ölkələri Ukraynanı dəstəkləyir. NATO Ukraynanı dəstəkləyir. Yəni, böyük bir rəqiblə üz-üzədir. Burada Rusiyanın da itkiləri həddindən artıq çoxdur. Beynəlxalq, demək olar ki, bazarlara çıxa bilmir, sanksiyalarla üzləşib, əsas sərvətlərini sata bilmir Avropa ölkələrinə və satdığı Asiya ölkələr də onlardan çox ucuz qiymət alır, Hindistan, Çin və pulunu da düzəməli ödəmirlər. Əvvəzində Hindistan bildiyimizə görə silah verir Ermənistan vasitəsilə. Yəni, Rusiya nə qədər böyük sərvətləri olsa da, geniş ərazilərə malik olsa da bu sərvətlərdən istifadə edə bilmir. Və ikinci bir tərəfdən Rusiyanın sanksiyalarla bağlı böyük şirkətlər Rusiyanı tərk edib. Artıq Ukraynanın Rusiyanın ərazilərinə daxil olması, Rusiya daxilində bir neçə şəhərini PUA hücumlarına məruz qoyması artıq Rusiyanın içərisində də müharibə hissi olunmağa başlayır. Və çox güman ki, Rusiya hökumətinin içərisində də bir fikir ayrılıqları olacaq bu müharibə ilə bağlı. Çünki müharibə başlamamışdan əvvəl də bu fikir ayrılıqları var idi. Tərəfdarı olmayan qüvvələr var idi. Xüsusən də təhlükəsizlik katibi Patrushevin videolarda da, çıxışlarında gördük. Rusiya bu müharibədə qarşısına qoyduğu məqsədə nail ola bilmir və hər gündə itkilərlə üzləşir. Ona görə burada məğlub tərəf yenə Rusiya olacaq. Hətta Ukrayna ərazilərini işğalda saxlasa da, Rusiya da çox böyük itkilərlə üzləşib burada. Artıq öz ərazilərini itirir, canlı qüvvə itirir. Səfərbərlik məsələlərində Rusiyanın çox böyük problemi var. Əhali çoxdur, amma müharibəyə ovucuya getmək istəyənlər yoxdur. İlk səfərbərlikdə Rusiyanı tərk edənləri biz şahidi olduq. Bütün videolar görsəndi, qonşu ölkələrə, Ermənistana, Gürcüstana, Qazaxıstana, Özbekistana və Avropanın digər ölkələrinə ordudan yayılmaq üçün gənclər kütləvi axın etdilər. Bugün də canlı qüvvə ilə bağlı yenə problemi var. Xüsusən də miqrantlarla bağlı xüsusi qanun qəbul ediblər və miqrantların hesabına canlı qüvvəni təşkil etmək istəyirlər. O miqrantlar da
o müharibədə könüllü deyillər. Məcburi şəkildə gedəcəklərsə, onlar da orada döyüşənlər deyillər. Onlar özlərini qorumağa çalışacaqlar. Bəli. Yəni vətən uğrunda döyüşmək, vətən uğrunda ölməyə hazır olmaq deməkdir. Məsələn, biz 44 günlük müharibədə Azərbaycan ordusunun necə döyüşdüyünü, Azərbaycan xalqının necə yumruq kimi birləşdiyini şahid olduq. Çünki biz 30 il işğalda olan torpaqlarımızı azad edirdik. Amma Rusiya üçün bu məsələlər yoxdur ortalıqda. Rusiya həm Ukraynanı işğal elədi bir neçə bölgəsin, özü işğalçı bir ölkə oldu. İkinci bir tərəfdən də, yəni miqrantlar ora döyüşmək üçün getməyiblər, onlar çörək pulu üçün gediblər, dolanışıq üçün gediblər. Yeni qəbul olunan qanuna görə taksi xidmətindən istifadə edə bilməzlər, spirtli içkilər sata bilməzlər. Yəni bir çox, ən çox miqrantlar hansı sahələrdə çalışırdılarsa, deməli, yeni qəbul olunan qanunda həmin sahələr əhatə olunur ki, miqrantlar burada çalışa bilməzlər. Və onlar da məcburdurlar ki, o iş yerlərini, çörək mənbələrini itirməmək üçün Rusiya vətəndaşlığını qəbul etsinlər. Və Rusiya vətəndaşlığını qəbul edəndə də müharibə aparırlar. Və hətta biz videoları görürük, bazarlarda, yataqxanalarda reydlər keçirirlər və miqrantları da orduya cəlb edirlər. Yəni, Rusiyanın da burada çox böyük itkiləri var, zərəri var. Müharibə sözsüz ki, itkidir və bu şiddət davam etdikcə hər iki tərəf yenə itirəcək. Ukraynanın da problemləri böyükdür. Ukraynanın əraziləri darmadağın olub, əhalisi didərgin düşüb və canlı qüvvə ilə bağlı Ukraynanda problemlər var. Hətta verilən silahlardan istifadə, o silahların öyrənilmə, Ukraynanda bu problemlər var. Amma Ukraynanın üstünlüyü ondadır ki, müttəfiqləri güclüdür. Yəni, dünyanın super gücləri Ukraynanın tərəfindədir. Ukraynanı müdafiə edirlər. Ona görə bu müharibədə Ukraynanı heç vaxt tək qoymayacaqlar. Yəqin ki, artıq Ukraynada bilir ki, geri dönüş olmayan bir yola girib Rusiya ərazisinə daxil Bəli. Olmaqla, ona görə Qərb də öz dəstəyini sözsüz ki, bu Ukraynanın öz qərarı deyil Rusiya ərazisinə daxil Təbii olmaq. Ki, bəli. Sözsüz ki, onun müttəfiqləri hətta müharibənin ilk illərində Rusiya ərazisində silahdan istifadə etməyə qadağan etmişlər. Bəli. Amma indi Rusiyanın ərazisinə daxil olurlar, Rusiyanın ərazisini işğal edirlər. Artıq bu onu göstərir ki, Ukraynaya dəstək verən müttəfiqlər Rusiyanın da xeyli zəif düşdüyünü fərqindədirlər. Əvvəllər ehtiyat edirdilər, biraz da Rusiya tərəfi dünyanı nüvə silahından istifadə ilə təhdid edirdi. Əslində, Rusiyanın konstitusiyasına görə, əgər onun ölkəsinə, ərazisinə bir təhdid, təhlükə olarsa, o müdafiə üçün nüvə silahından istifadə edə bilər. Artıq ərazi işğal olunub, bir neçə şəhər işğal olunub, amma Rusiya yenə nüvə silahından müharibənin ilk günlərində danışdığı kimi danışmır, yəni istifadə edəcəyi haqqında danışmır. Digər bir məsələ, yenə burada da torpaqların ərazilərinin işğal olması haqqında da çox informasiya vermirlər. Yəni, adi bir terror hadisəsi, təxribat baş verdiyini qeyd edirlər. Amma biz bugün görürük ki, günbəgün Rusiyanın şəhərlərinə hücumlar artır. Rostova, Saratova, Tulaya və demək olar ki, digər vilayətlərə də bu hücumları həyata keçirir. Belqrada, Bryansk, Belqrada, bəli, bir neçə vilayətinə Ukraynanın hücumları təşkil olunur və müasir silahlarla təşkil olunur. Rusiya tərəfi onun böyük əksəriyyətində qarşısını ala bilmir. Yayımız davam edir, deyəli tamaşaçılar. Sizdən yayımı bəyənərək paylaşmanızı xahiş edirəm. Bu yerdə, bu istiqamətdə bir sıra informasiyalarda diqqətinizə çatdırım. Bəli, Ənvər bəyənə də qeyd etdiyi kimi, Saratov vilayətində də hücum olub. Digər ərazilərlə yanaşı Ukrayna Silahlı Qüvvələri Rusiyanın Saratov vilayətinə bu bir pualar ilə hücum edib. Bu, deməli, Ukrayna istehsalı olan bu bir pualarının uçuş məsafəsi 800 km, maksimal sürəti isə saatda 150 km saatdır. Rusiya hərbçiləri Ivanov-Frankovskda Ukrayna Silahlı Qüvvələrinin 2 ədəd F-16 qırıcısını gizlədə bildiyi Angara hücum edib. Rusiya mətbuatı bu barədə məlumat yayıb. Hücum zamanı enerji sektorunu, o cümlədən son vaxtlar xaricdən gətirilən avadanlıqların yerləşdiyi Angara ciddi ziyan dəyib. Və son dəqiqə bir informasiya, Omsk neft emalı zavodunda güclü partlayış baş verib. Telegram kanallarında bu barədə məlumat verilib. Şahidlərin dediyinə görə partlayış
səsi şəhərin bir neçə yerində eşidilib. Hələlik ölən və yaralananlarla bağlı məlumat yoxdur. Deməli, Omsk Neft Emalı Zavodu Rusiyanın Qazprom Neftə məxsus ən böyük neft emalı müəssisələrindən biridir. Ehtimal ki, bu da Ukrayna hücumları. Və Ukrayna ən çox da neft istehsal edən zavodlara, silah zavodlarına, ən çox bu obyektlərə hücumlar təşkil edirlər. Demək olar ki, Rusiyanın gəlir mənbələrini sıradan çıxarırlar. Ki, Rusiya da silah alır, təkcə Ukrayna deyil. Rusiya da İrandan, Hindistandan, Çindən, hətta Çin Amerika Birləşmiş Ştatlarının dövlət katibi Çinə səfərindən sonra razılaşmışlar ki, Rusiyaya silah satmayacaq, amma yəqin ki, Çin Rusiyaya dəstəyini hələ də göstərir. Yəni, arxa bağçada Rusiya ilə müttəfiq kimi görsənirlər və sazış da imzalayıblar. Və Putin bir neçə ölkəyə səfər edib, onlardan da biri Çin, Pekinə səfər edib. Bu baxımdan yəni, Ukrayna aldığı silahları, müasir silahlar, artıq üçün siz də informasiyanı oxudunuz, öz istehsal etdiyi silahlardır. Yəni, bu müasir texnologiyalar artıq tətbiq olunur Ukraynaya. Müttəfiqləri hər cürə dəstək verirlər və sözsüz ki, Ukrayna bu hücumların qarşısında tabiyyət edir. Nəinki öz ölkəsini müdafiə edir, artıq Rusiyanın ərazisinə daxil ola bilir və bu da Rusiyanın qüvvələrini parçalayır. Güman olunur ki, Rusiya Kursk vilayətində qoşunlarını çəksin, amma Rusiya da nədənsə bu taktikada qoşunlarını çəkmədi. Ola bilsin, yeni qüvvə cəlb eləmək istəyirlər, amma yeni qüvvələri də kifayət qədər deyil. Və səfərbərliyə yığırlar, onlara təlim keçirilməlidir, hazırlanmalıdır. O insanlar döyüş üçün deyil. Ona görə Rusiyanın da çox böyük problemləri var burada. Baxmayaraq ki, Ukraynanın şəhərlərini darmadağın eləyib, Ukraynanın demək olar ki, iqtisadiyyatını sıradan çıxarıb. Buna baxmayaraq, Rusiyanın da çox böyük itkiləri var. Və Ukraynanın Rusiyanın ərazisində bu cür zərbələr endirməsi, hücuma keçməsi onların əsas səbəblərindən biri də Rusiyanın qüvvələrini öz sərhədi boyunca çəkməsi, öz torpaqlarını qorumaq istiqamətində tədbirlər görməsi ilə bağlıdır. Amma Rusiya da görünür ki, bu taktikanı hərbiçilər daha yaxşı bilər, başa düşür. Rusiya hələlik bu addımları atmır, əlavə qüvvələrlə qarşısını almaq istəyir. Əlavə qüvvələrlə də bağlı problemlər həddindən artıq çoxdur. Bu müharibənin getdiyi bir vaxtda, Ukraynanın Kursk'a daxil olduğu bir vaxtda Vladimir Putinin Bakıya səfəri reallaşdı. Yəni, çox sakit, rahat görsənirdi ilk baxışdan, yəni təəssürat olaraq. İki tərəfli münasibətlər, müəyyən razılaşmalar, Putin özünün Azərbaycanla bağlı bir sıra fikirlərini səsləndirdi müsbət mənada, xüsusən ölkədə rus dilinə xüsusi diqqətin olması, məktəblər, gələcəkdə universitetin yaradılması və s. Bu səfəri necə qiymətləndirirsiniz? Qısa olaraq sizin şəhərinizdə? Əslində, Rusiya Putin səfərlə onu göstərmək istəyirdi ki, biz hələ ayaqdayıq və Cənubi Qafqazda bizim maraqlarımız var və biz bu maraqlarımızı qorumağa hər cürə hazırıq. Baxın, Türkiyə-Azərbaycan münasibətləri necədirsə, biz bu müharibə, 44 günlük müharibə dönəmi və müharibədən sonra Azərbaycanla Türkiyənin qardaşlığı daha möhkəmləndi və strateji müttəfiqlik səviyyəsinə gəldi. Bu, hüquqi sənədlərlə tənzimləndi. Rusiyada Türkiyə-Azərbaycanla olan münasibətlərini eynisini yaratmaq istəyir. Baxın, strateji tərəfdaşlıq haqqında Şuşa bəyannaməsi imzalanmışdı 2021-ci ildə. 2022-ci ildə Rusiyanın da həmin bəyannaməyə uyğun oxşar bir müttəfiqlik haqqında bəyannamə imzalandı. Belə həmin bəyannamə imzalandı 2 gün sonra Rusiya Ukraynaya hücuma keçdi 22-ci ilin fevralın ayında. Birgə Rusiya, Türkiyə-Azərbaycan Universiteti var. Putin də birgə Rusiya Azərbaycan Universitetini təhsil etdilər. Və dillə bağlı məsələ Putin hər dəfə Bakıya səfərində dediyi sözlərdir. Görünür, onlar xüsusi diqqət yetirirlər bu məsələyə. Amma bizim də həssas yerimizdir. Biz də Azərbaycan dilində rus dilli məktəblərin sayının çox olmasından biraz narahat oluruq. Biz əsas istəyirik ki, dövlət məktəbləri ana dilində olsun, doğma dildə olsun.
Yəni insanlar əgər kimsə xarici dildə təhsil almaq istəyirsə bu pul olsun, getsin pulunu ödəsin, təhsil alsın. O da konstitusiya ilə qadağan deyil və bizdə elə məktəblər də var. Hətta ingilis dilli, fransız dilli, fars dilli təmayüllü məktəblərimiz var. Aynen. Rus dilli təmayüllü məktəblər olsun və amma dövlət hesabına olmasın. Amma az qala bizim rus dilli orta məktəblərimiz Azərbaycan dilindən yarı və yarıyadır. Ona görə bu bizim dövlət dilimiz Azərbaycan dilidir və dövlət müəssisələrində, dövlət məktəblərində də tədris Azərbaycan dilində olmalıdır. Və dövlətin hesabına rus dilində təhsil bu konstitusiya ilə ziddir. Rusiya bundan çox sevinir, arxayınlaşır, amma bir şey undur ki, Azərbaycan xalqı Rusiyanın Azərbaycan xalqına qarşı elətdiklərini heç vaxt unutmayıb. Bugün biz müttəfiq kimi görünürük, dost kimi görünürük, amma biz Qarabağ torpaqlarının işğal olunmasını, Xocalı soyqırımının törədilməsi, 20 yanvarın törədilməsi, başında gələn bütün faciələri başında, faciələrin, hətta ikiyə bölünməmiz, Çar Rusiyasına qədər gedəndə ikiyə bölünməmizin səbəbkarı Rusiya olub. Rusiya burada nə qədər özünü dost kimi göstərsə də, Azərbaycan xalqının böyük əksəriyyəti, Rusiyaya sevgisi olanlar da var. Amma böyük əksəriyyəti bunları heç vaxt unutmur və bizim strateji müttəfiqimiz Türkiyədir və cənab prezident də and içmə mərasimində xüsusi vurğuladı ki, bizim ailəmiz Türk dövlətləri ailəsidir. Qonşularımızla biz normal münasibətləri saxlayırıq, beynəlxalq hüququn imkanları çərçivəsində. Biz onun tərəfləri, bütün qonşularla münasibətlərimiz çox normal olsun. Rusiyada bizim böyük qonşularımızdan biridir, münasibətlərimizin normal olmağını tərəfdarıyıq. Amma ikili, qarşılıqlı şəkildə olmalıdır. Yəni, hansısa bir ölkənin üstünlüyü olmamalıdır. Rusiya çox təəssüf ki, keçmiş SSR-yə daxil olan ölkələrə elə yanaşır, o yanaşmasından hələ əl çəkməyib. Amma artıq Azərbaycanla o ikili, yəni qarşı-qarşıya iki dövlət kimi münasibətlər tədricən düzəlir. Dil məsələsində də, xüsusən də təhsil məsələsində də Azərbaycan hökuməti buna xüsusi önəm verməlidir. Yəni Azərbaycan dövlət dilidir, Azərbaycan dili dövlət dili Azərbaycan dilidir və dövlət müəssisələrində təhsil də Azərbaycan dilində olmalıdır. Rus dilində təhsil pullu olmalıdır. Kim istəyirsə rus dilində təhsil almaq, onun da hüququ var və pulunu ödəyib təhsilini almalıdır. Ona görə bizim Rusiya ilə müttəfiqliyimiz bugün üçün çox gözəldir, normaldır. Bütün qonşularla biz normal münasibətlərimizi alqışlayırıq. Amma bizim strateji hədəflərimiz Türk Dövlətləri Birliyidir. Bizim strateji müttəfiqimiz Türkiyə Cumhuriyyətidir. Bunu cənab prezident də sonuncu and içmə mərasimində də ifadə etdi ki, bizim ailəmiz Türk Dövlətləri Təşkilatı ailəsidir. Biz daha çox inteqrasiyanı bu dövlətlərdən etməliyik. Çünki Orta Asiya dövlətləri də kifayət qədər ərazisi, iqtisadiyyatı, əhalisi olan bir ölkələrdir və dini bir, qanı bir, dili bir ölkələrdir. Biz bu ölkələrlə münasibətlərimizi daha da sürətləndirməliyik. Qonşu ölkələr, biz Ermənistanla da birisi kimi sülh danışıqları aparırıq. Hətta sülh təklifini biz irəli sürmüşük müharibədən sonra. Qonşularla normal münasibət yaratmaq vacibdir, o cümlədən də Rusiya ilə. Amma Rusiya hər istədiyi kimi Azərbaycanla davranması doğru deyil və davranda bilməz. Azərbaycan müstəqil ölkədir, müstəqil dövlətdir və Azərbaycanın da öz strateji maraqları var. Bu maraqları Rusiyada nəzərə almalıdır. Bəli, eyni zamanda Putin Ermənistan-Azərbaycan arasında imzalanması gözlənən sülh müqaviləsindən də danışdı və onlar əgər onlar Azərbaycan və Ermənistanla sülh sazişinin imzalanmasına sənədlərin müəyyənləşməsinə nail olsalar, buna çox şad olarlar ifadəsini səsləndirdi və Paşinyana da Rusiya döndükdən sonra bu istiqamətdə məlumat verəcəyini bildirdi. Artıq zəng vurub. Paşinyan artıq zəng vurub, bəli. Dünən danışım var telefonda. Baxın, seski, üzr istəyirəm, seski çox danışmışam son günlər ona görə. Bu sülh prosesinin vaxtı son 3-4 ayda daha çox Amerika Birləşmiş Ştatları öndə idi. Səfərlər həm Ermənistana, Azərbaycana. Orta dəhlizin açılması. Bəli, orta dəhlizin açılması məsələsi, hətta bir ay müddətində sülh sazişinin imzalanması bu Ermənistanın rəhbərliyi tərəfindən də səslənirdi və danışıqlara gələn nümayəndələr tərəfindən də səslənirdi.
Rusya biraz kənarda qalmışdı, hesab olunurdu, amma Rusya yenidən bu prosesə qayıdıb özünün yenə mövcudluğunu göstərir və danışıqlar prosesində yenə iştirakını təmin etməyə çalışır. Bəlkə artıq əslində Azərbaycanda keçirilən görüşlər təkcə bu Ermənistan-Azərbaycan münasibətləri deyil, Rusiyanın da mətbuata açıqlanan mövzularda Cənub dəhlizi ilə bağlı xüsusi bir göstərişlər, danışıqlar var idi səfərin çərçivəsində və Azərbaycan ilə Rusiya iqtisadi əlaqələrinin daha da gücləndirilməsi bir çox məsələlər, onlardan biri də sülh müqaviləsinin imzalanması ilə bağlı. Çünki bu aktual bir məsələdir. Əgər Putin Azərbaycana gəlirsə, bu haqda danışmasaydı doğru olmazdı. Ona görə bu məsələyə də xüsusi diqqət yetirildi. Amma Ermənistan tərəfi Putinin təkliflərini ikisini qəbul etməyib. Putin əsas təkliflərdən biri Zəngəzur dəhlizinin açılması, bu 10 noyabr 2020-ci il bəyannaməsində də əksini tapmışdı. Və orada Rusiya Federal Xidmətinin təhlükəsizliyi təmin etməsi Rusiyanın əsas istəklərindən biri odur. Amma Ermənistan bu məsələdə razılaşmaq istəmir, hətta imzaladığı bəyanatdan imtina eləyir. Çünki Ermənistan öz suverenliyini əsas gətirərək, onun suverenliyinə hörmət edilməsini əsas gətirərək, onun ərazisində Rusiyanın nəzarət etməsinin tərəfdarı deyil və Ermənistana dəstək verən qüvvələr də bunu istəmirlər. Tövbədə Rusiyanın Ermənistandan və Cənubi Qafqazdan çıxmasını arzulayırlar və bunun üçün də xeyli işlər görürlər. Bu baxımdan dünənki telefon danışığı Putinlə Paşinyan arasında telefon danışığı baş tutub və yayılan məlumatlara görə əslində bu məlumatlar da bir-birini təksib edir. Rusiya tərəfinin yaydığı məlumat tamamilə başqa, Ermənistan tərəfinin yaydığı məlumatlar tamamilə başqa. Bu onu göstərir ki, bu danışıqlarda heç bir nəticə olmayıb və Ermənistan tərəfində yaydığı məlumatlar iki təklifini də qəbul etməyib Ermənistan, xüsusən də Zəngəzur dəhlizi ilə bağlı. Hətta Zəngəzur dəhlizi ilə bağlı Azərbaycan tərəfində verdiyi açıqlamaya görə sülh danışıqları prosesindən çıxarılıb növbəti etapa saxlanılıb. İlkin olaraq Ermənistan-Azərbaycan arasında hansısa bir razılaşma əldə olunacaq. Tərəflər imzalayacaqlar ki, ərazi bütövlüyünü tanıyırlar, iqtisadi əlaqələr qururlar, bir-birlərinə qarşı hücum etməmək haqqında hansısa bir öhdəliklər götürürlər. Amma Azərbaycanın başqa təklifləri də var sülhlə bağlı. Ermənistan konstitusiyasındakı maddələrin dəyişdirilməsi. Bir neçə il bundan qəbəl Paşinyan bu məsələ haqqında danışırdı. Hətta bir epizodik, biraz da poetik ifadələr işlədirdi. Biz qırmızı paltar geyinib iki öküz arasından gedən adama bənzədirdi Ermənistanı. Biz bu Azərbaycanla Türkiyəni nəzərdə tuturdu və o konstitusiyada yazılanlar həm Türkiyəyə ərazisində iddia var, həm Azərbaycan ərazisində iddia var. Amma dəstək gördükcə, Qərbdən, xüsusən də Amerika Birləşmiş Ştatlarından Paşinyan dəstək gördükcə, retorikası dəyişir. Paşinyan əvvəl bu konstitusiyanı dəyişmək və müstəqillik haqqında bəyannamənin Ermənistanın müstəqilliyinə zidd olduğunu ifadə edirdi. Hətta bu bəyannamənin SSRİ-dən ayrılmaq üçün qəbul edildiyini söyləyir, amma SSRİ-dən ayrılmağa qoymadığını da ifadə edirdi. Çünki Qarabağa iddialar var və o Qarabağa olan iddialarla bağlı da yenə Rusiyaya bağlılığını saxlamağa çalışırdı. Rusiya da bu məsələdə dəstək verir. Son günlərdə isə Paşinyanın retorikasının dəyişdiyini şahid oluruq. Bu da aldığı dəstəklə bağlıdır. Qərb dövlətlərindən, xüsusən Fransadan, Amerika Birləşmiş Ştatlarından aldığı dəstəklə bağlıdır. Retorika dəyişib. İndi tamamilə kommunikasiyanın açılması ilə bağlı ifadələr işlədirlər, Zəngəzur dəhlizinin açılması ilə bağlı ifadələr işlədirlər. İndi onlardan çəkinirlər, işlətmirlər. Hətta bəzi məlumatlara görə 2026-cı ilin seçkilərindən sonra bu məsələlərə qayıdacağı haqqında konstitusiya dəyişikliyi və Zəngəzurla bağlı məlumatlar var. Çünki Paşinyan seçkidə məğlub olacağını da nəzərə alır. Əgər bəzi həssas məsələlərdə ehtiyatlı davranır, konstitusiya ilə bağlı və Zəngəzur dəhlizi ilə bağlı. Hansı ki, Ermənistanda bu iki məsələyə görə Paşinyanın əleyhinə olan qüvvələr var və bu qüvvələr də sözsüz ki, yenə xarici dəstəkçiləri var. Xüsusən Ermənistan kilsəsi, Rusiya və Ermənistanın diasporu. Ermənistan özü müstəqil bir ölkə deyil. Paşinyanın son bir ildəki bəyanatlarına, açıqlamalarına baxsaq, görərik ki, bir-birini təksib edir, nə qədər fikirlər səsləndirib. Ona görə müstəqil bir ölkə olmadığına görə
öz taleyi haqqında da müstəqil qərar verə bilmir. Sülh məsələsində də Rusiya, Qərb nə qədər dəstək verdiklərini bəyan etsələr də, nə qədər sülh danışıqlarını sürətləndirmək istədiklərini, sizlərə Putinlə stat gətirdiniz ki, biz bu iştirakçı olsaq şad olarıq, amma onların əsas məqsədi Cənubi Qafqazda sabitliyin olmamasıdır, sülhün olmamasıdır. Ermənistanla Azərbaycan münasibətlərinin normallaşmamasıdır əsas məqsədləri. Çünki ötən 30 ildə bunun barizini bəli, ötən illər bunu göstərir ki, burada problem olanda onlar da regionda ola bilirlər. Amma Ermənistanla Azərbaycan arasında heç bir problem olmasa, Cənubi Qafqaz ölkələri arasında heç bir problem olmasa, onda nə Rusiya ehtiyac olur, nə də Qərbə, nə Fransiya, nə Amerikaya. Bəli. Onlar da bunu çox gözəl başa düşürlər. Bəzən də Ermənistanı bu məsələlərdə qorxudurlar. Baxın, biz sülh müharibədən sonra sülh sazişi təklif etmişdik. Sülh layihəsi 5 bənddən ibarət Ermənistana təklif etmişdik. Amma Qərb institutları, mətbuatı, bəzən də dövlətləri Azərbaycanın Ermənistana hücum etməsi barədə informasiyalar yayırdılar və Ermənistana dəstək verdiklərini bəyan edirdilər. Hətta Avropa İttifaqı səviyyəsində bu bəyanatlar səslənir ki, Azərbaycan Ermənistana hücum etməyə hazırlaşır. Zəngəzur dəhlizindən bağlı bu ifadələr səslənir. Azərbaycan dəfələrlə bəyan etmişdi ki, hətta imkanı da vardı 44 günlük müharibədə İrəvana qədər getsin və hətta Zəngəzur da azad etsin. Baxmayaraq ki, Azərbaycanın torpaqlarıdır, İrəvan da, Zəngəzur da, amma Azərbaycan bunu etmədi. Müharibə gedirdi və imkanları da vardı. Ermənistanın ordusu tamamilə sıradan çıxmışdı. Ermənistanın silahları sıradan çıxmışdı. Və müttəfiqləri də yox idi, kimsə onu müdafiə etməyə. Yəni, kimlən xahiş edilsin, heç kəs ona dəstək vermirdi. Bəli. Amma Azərbaycan bunu etmədi. Çünki etmədi, beynəlxalq hüquq var, beynəlxalq hüququn normaları var. Və çünki bütün müharibələrin sonu bir sülh danışıqlarıdır və sülh danışıqları diplomatiyanın işə saldı. Amma təəssüf ki, Ermənistan havadarlar qazanandan sonra, havadarlarının dəstəyini görəndən sonra artıq bu danışıqları pozmağa başlayıb. Paşinyanın son 2-3 ayda retorikası tamamilə dəyişib. Əgər dəstək biraz çox olsa, bəlkə Azərbaycana təzədən hücum etmək haqqında da düşünülsünlər. Çünki artıq kütləvi şəkildə silahlanırlar. Bizim cənub qonşumuzdan da silah alırlar, Hindistandan uzaq mənzilli raketlər alırlar, Fransa müasir silahlarla təmin edir, Amerika Birləşmiş Ştatlarının hərbi müəyyən kontingenti Zəngəzurda var, Ermənistan ordusuna təlimlər keçirlər və silahlandırırlar müasir silahlarla. Ona görə burada sülh sazişi düyünə düşür. Əgər sözün həqiqi mənasında bu qüvvələr Azərbaycanla Ermənistanın arasında bir sülh müqaviləsinin imzalanmasını istəsələr, Ermənistanı silahlandırmazlar. Çünki Ermənistanı çox gözəl tanıyırlar, bilirlər tarixən Ermənistanın mövqeyi necə olub, Türkiyəyə qarşı, öz müttəfiqlərinə qarşı, Azərbaycana qarşı ondan da istifadə edirlər. Bugündə qərb dövlətləri Ermənistandan istifadə edir bu məsələlərdə. Təşəkkür edirəm Ənvər bəy, çox sağ olun dəyərli fikirlərinizi bölüşdüyünüz üçün. Mən təşəkkür edirəm, çox sağ olun ki, dəvət etdiniz, sağ olun. Belə dəyərli tamaşaçılar, bu saat olan efirimiz sona çatdır. Növbəti yayınlarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olaraq bildiriş butonunu açmağı unutmayın. Sağ olun, salamat qalın.